Bərdə rayon Şörəli kəndində əsas magistral yolun üzərində yerləşən 4 sot həyətyanı torpaq sahəsi satışa çıxarılır. Torpaq sahəsinin içərisində yeni proyekt əsasında evin kürsüyə qədər olan hissəsi qoşa kubikdən tikilib. Tikintidə keyfiyyətli materiallardan istifadə olunmuşdur. Həyətdə 1000 ədəd kubik vardır ki, həmin kubikin də tikintidə istifadə edilməsi üçün nəzərdə tutulmuşdur. Evin sənədləri kupçadır, əlavə olaraq layihələndirmə sənədləri də mövcuddur. Satış qiyməti 15.500 manat təşkil edir. Əlavə olaraq nəzərinizə çatdırırıq ki, evlərin, torpaqların, obyektlərin, ofislərin, həmçinin ipotekalı evlərin əldə edilməsi ilə bağlı Güləriz kollektivi peşəkar komandası və ixtisaslı mütəxəssislərdən ibarət dayanıqlı operativ təminatlı Bərdə Brend Əmlaka müraciət edə bilərsiniz. Yeni paylaşımlardan xəbərdar olmaq, gündəlik elanlarımızı izləmək üçün kanalımıza abunə olmağı, videoları bəyənib paylaşmağı unutmayın. Biri var sevesen, yanasan oduna kül olunca çıkınca canın. Biri var sevesen, arada yadına salasan darıkınca canın. Biri var sevesen, sevdiğinde seni seve sevgini tutsun uca. Biri var sevesen, sevdiğin seve özgesini geze ayrıca.